polis hansı halda sürücünü qova bilər? Valideynlər boşananda uşaqlara necə eləmək olar ki, psixoloji sarsıntı dəyməsin? Yəni uşaqlar o psixoloji sarsıntı keçirib travma almasınlar. Əgər işçi əmək müqaviləsi olmadan işlədilirsə və onun əmək haqqı verilmirsə, bu həmin iş yeri sahibinə hansı cəza müvafiq olunur, hansı cəza verilməlidir? Ən yaxşı, ən az zərəri olan narkoz hansıdır və ölkəmizdə həmin narkozdan varmı? Eşitdiyimə görə Bakı məktəblərində orta məktəblərə qəbul elektron şəkildə aparılır. Bu qanun rayonlarda nə vaxt tətbiq olunacaq? Yol hərəkəti qaydalarını pozursunuzsa, səhvinizə heç nə bəraət qazandırmayacaq. Amma qaydaları pozmamaq üçün əvvəlcə onları bilmək lazımdır. Hərəkət normaları pozularkən hər iki tərəfin sahibi olduğu hüquqlara növbəti sualın cavabında aydınlıq gətirəcəyik. Polis hansı halda sürücünü qova bilər? İctimaiyyət arasında daha çox buna qovmaq deyir, amma söhbət polisin, dövlət yol polisinin dayanma barədə göstərişinə tabi olmayan sürücünün nəqliyyat vasitəsinin təqib olunmasından gedir. Bu məsələni polis haqqında qanun tənzimləyir. Polis haqqında qanunda konkret müəyyən olunub, hansı hallarda tabi olmayan sürücünün nəqliyyat vasitəsi təqib oluna bilər. Bu halları iki qrupa bölünür. Birincisi, sürücü özü və yaxud da onun sərnişini cinayət törədib. Konkret fakt var ki, bu avtomobildə olan sürücü və yaxud da onun sərnişini cinayət törədib və hadisə yerindən yayınır və yaxud da ümumiyyətlə cinayətdən, məsuliyyətdən yayınır. Əgər buna göstəriş versən ki, dayanmadsa, həmin nəqliyyat vasitəsi təqib oluna bilər. İkinci hal ondan ibarətdir ki, sürücünün və yaxud da sərnişinin cinayət törədəcəyi barədə konkret fakt var. Yəni, tutarlı dəlillər var ki, sürücü bu hərəkəti ilə məhz cinayət törədəcək. Məsələn, informasiya gəlib ki, bank yarmağa gedirlər, terror aktı törətməyə gedirlər. Polis göstəriş verir ki, dayanmasa həmin nəqliyyat vasitəsini təqib eləmək olar. Başqa heç bir halda nəqliyyat vasitəsini təqib eləməyə yol verilə bilməz. Yəni, söhbət gedir. Ancaq cinayət törədilmiş olduqda və yaxud da cinayət törədiləcəyinə, insanların həyat və sağlamlığı üçün təhlükə yaranacağına şübhələr olsun. Əsaslı şübhələr, məsələn, nəqliyyat vasitəsi qaçırılıb, insan öldürüblər, nə bilim, oğru eləyiblər və s. belə hallar da. Eşitdiyimə görə Bakı məktəblərində orta məktəblərə qəbul elektron şəkildə aparılır. Bu qanun rayonlarda nə vaxt tətbiq olunacaq? 2015-16-cı tədris illəri üçün Bakı şəhərində ümumi təhsil məktəblərinə və bilim siniflərə qəbul elektron formatda keçirilməsi nəzərdə tutulub. Bu istiqamətdə hal-hazırda işlər tamamlama üzrədir. Hesab edirəm ki, fevral ayı ərzində Bakı Şəhər Təhsil İdarəsi və Təhsil Nazirliyinin bir başa tabeliyində olan lisey, gimnaziya tipli müəssisələr üzrə geniş açıqlama veriləcək ictimaiyyətə. Fevral ayının sonuna dək bu gözlənilir. Forma olaraq bilirsiniz ki, bir sıra təhsil müəssisələri var ki, yəni lisey, gimnaziya tipli təhsil müəssisələri və onlar öz nizamnamələrinə əsasən onlar seçim edərək yəni qəbul aparırlar. Digər ümumi təhsil məktəbləri üçün ümumi əsaslardır. Təbii ki, həmin o forma yəni olduğu kimi qalacaq. Ancaq qeydiyyatın forması, sənədlərin təqdim edilməsi, yəni bu elektron formatda həyata keçirilir. Bir şeyi biz bilməliyik və qəbul etməliyik ki, təhsil sistemi çox böyük bir sistemdir. Burada istənilən bir yeniliyi edəndə eyni zaman bütün ölkədə bunu etmək mümkün deyil. Biz nədənsə, haradasa başlamalıyıq, bunu müəyyən mənada bir pilot kimi qəbul etməliyik və bu prosesin nəticəsini biz görürük ki, hansı müsbət nəticələri biz əldə etdik. Ola bilsin ki, həmin prosesin təkmilləşməsinə ehtiyacı var və biz tam əmin olandan sonra ki, bu proses özünü tamamilə doğrultdu, ondan sonra bunun təbii ki, daha geniş tətbiqini Təhsil Nazirliyi həyata keçirəcək. Ailələrdə boşanma halları baş verəndə, hansısa valideynlər boşananda uşaqlara necə eləmək olar ki, psixoloji sarsıntı dəyməsin? Yəni, uşaqlar o psixoloji sarsıntı keçirib, travma almasınlar.
Bilirik ki, yəni, yenə də son dövrlərdə təəssüf ki, boşanmaların sayı artıqdır. Bundan da ən çox zərər çəkən, bunun ən çox fəsadları uşaqlarda biz görürük fəsadlarını. Onlar özünə qapanıq olurlar, onlar düşünə bilirlər ki, ailə onu ona görə boşanıbdır, günahkar odur. Hətta kiçik yaşlı uşaq düşünə bilər ki, mən nəyəsə sındırdım, bunun səbəbindən ata ilə ana arasında münaqişə baş verdi və onlar boşandılar. Yəni, bu travmanın, psixoloji travmanın göstəricisidir. İnsan özün, uşaq özünü günahkar görür. Valideynlər diqqət etməlidirlər ki, uşağa birinci onu başa salmaq lazımdır ki, biz ayrılmağımız, o demək deyil ki, biz ata olmaqdan və ya ana olmaqdan imtina edirik. Biz daim səninləyik və biz öz rolumuzu icra eləyəcəyik. Nə etmək lazımdır? Sözsüz ki, uşaqla, əgər ana ilə uşaq qalırsa, ata vaxtı-vaxtında həftədə bir dəfə mümkün olursa daha çox uşaqla vaxt keçirməlidir. Və demək olar ki, evlərin və ya ailələrin ayrılması o demək, yenə deyirəm, o demək deyil ki, biz övladımızdan imtina edirik. Məsuliyyət yenə də var və uşağa qarşı o məsuliyyət dərk olunmalıdır və eyni ilə də davam edilməlidir. Mən soruşmaq istəyərdim ki, əgər işçi əmək müqaviləsi olmadan işlədilirsə və onun əmək haqqı verilmirsə, bu həmin iş yeri sahibinə hansı cəza müvafiq olunur, hansı cəza verilməlidir? Azərbaycanda əmək müqaviləsi olmadan işləməyə görə iş müəssisələr 20-25 min manat həcmində cərimələnirlər və belə deyək, bu məsələyə Dövlət Əmək Müfəttişliyi nəzarət edir. İşçilərin hüquqları pozularkən ora tam müraciət edə bilərlər və öz hüquqlarının bərpa olunmasına nail ola bilərlər. Əgər işçi əmək müqaviləsiz işləyirsə, o birinci növbədə əmək müfəttişliyinə şikayət edib, işə götürənin onu əmək müqaviləsiz işlətdiyinə görə onun cərimə olunmasını tələb edə bilər. İkincisi, onun iş yerinə hər gün gedib gəlməsini təsdiq edən sənədləri, maaş alarkən qol çəkdiyi sənədləri, o cümlədən iş yoldaşlarının və yaxınlarının şahidliyi ilə o hüququnu bərpa edə bilər. Bunun üçün sadəcə olaraq Dövlət Əmək Müfəttişliyinin qaynar xətti var. Səhv eləmirəmsə 142 ya da 147 olmalıdır qaynar xəttin nömrəsi. Müraciət eləyir ora, əmək müfəttişlərindən biri onu Dövlət Əmək Müfəttişliyinin belə deyək, ərazilər üzrə inzibati binalarına çağırırlar. Orada araşdırma aparılır, ondan izahat alınır. Sonra müfəttiş orada bilir də, yəni bu insan orada işləyibsə işləməyini təsdiq edən sənədlər hansılardır. Öz araşdırmasını apardıqdan sonra o həmin müəssisəyə gedir və müəssisədə bir daha araşdırma aparır və əksər hallarda bu müsbət nəticələnir. İşçinə məhqı da verilir və bir çox hallarda da dediyim kimi, əmək müqaviləsiz işçini işlətməyə görə cərimə olunur. Ən yaxşı, ən az zərəri olan narkoz hansıdır və ölkəmizdə həmin narkozdan varmı? İdeal bir anestezik vasitə yoxdur. Sadəcə son zamanlarda bəzi dərmanlar var ki, onların təsirləri daha yaxşı idarə oluna bilir. Sadəcə dərmanların, istifadə elədiyimiz dərmanların dozalarını düzgün hesablamaq və onların təsir müddətinə görə dərmanları əlavə istifadə edib etməyəcəyimizə qərar verərək bu şəkildə anestezini idarə edə bilərik. Yəni, ideal bir anestezi dərmanı demək düzgün deyil. Bu, damar yolundan və ya qaz şəklində, buxar şəklində verdiyimiz dərmanlar vasitəsilə sinir sisteminə təsir edərək xəstə keçici olaraq huşunu itirir və bədənin müəyyən avtonom refleksləri itir, normal məsələn udma, öyrmə refleksləri itir xəstənin. Eyni zamanda bütün bədəndə əməliyyata icazə verəcək səviyyədə relaksasiya dediyimiz, yəni əzəllərin boşalması ilə xarakterizli bir vəziyyət alınır. İstifadə edilmiş dərmanların bəziləri Azərbaycanda yoxdur. Həm bu maddi olaraq, yəni bahalı olmağından dolayı bu dərmanları bugün üçün Azərbaycanda istifadə edə bilmirik. Amma bəziləri təbii ki, var əlimizdə. Torpağın daha məhsuldar olması üçün əkinçilər nələri bilməlidirlər? Bu sual sizi maraqlandırırsa, növbəti buraxılışımızı izləyin. Regionun sualı müraciətlərinizi gözləyir.